hal-hazırda kreditini də ödəyə bilmirəm. Dəfələrlə rayon üzrə başçısına müraciət etmişik, köməklik göstərilməyə. Bir Qarabağ əhli kimi dövlət başçılığından, xalqımızdan. Kanalımıza Füzuli rayon sakini 1-ci Qarabağ 50 Elşən Həsənov müraciət edərək bildirir ki, o heç bir şəraiti olmayan evdə 4 nəfərlik ailə ilə birgə yaşayır. Oğlunun isə ayağından əməliyyata ehtiyacı olduğunu, lakin bunun üçün heç bir imkanının olmadığını deyir. Elşən Həsənov onu da qeyd edir ki, evi təmir etdirmək üçün kredit götürsə də, pul evin təmirinə çatmayıb və ev yarımçılıq qalıb. Elşən bəy krediti ödəyə bilmədiyini və dəfələrlə icra hakimiyyətinə müraciət etsə də, ona köməklik edilməyib. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə və xeyirxah şəxslərə tutaraq ona köməklik edilməsini xahiş edir. Hal-hazırda Füzuli rayonunun Böyük Əhməni kəndində yaşayıram. Qarabağ döyüşlərində bir ayağımı itirmişəm. 4 nəfərdən ibarət ailə üzvü heç bir şəraiti olmayan bir otaqlı evdə yaşayırıq. Oğlumun ayağının əməliyyata ehtiyacı var. Hər şeyimi satıb 2 dəfə əməliyyat etdirmişəm. Yenə əməliyyat olunmalıdır. İmkanım çatmır ki, əməliyyat etdirəm. Ailədən heç kəs işləmir. Ancaq mənim aldığım pensiyayla dolanırdı. Ev titirmək üçün kredit götürmüşəm. Evi tamamlaya bilməmişəm. Hal-hazırda kreditimi də ödəyə bilmirəm. Dəfələrlə rayon üzrə başçısına müraciət etmişik, köməklik göstərilməyə. Bir Qarabağ əhli kimi dövlət başçımızdan, xalqımızdan mənim vəziyyətimi nəzərə alaraq mənə köməklik göstərilməsini xahiş edirəm.